Qarabağın separatçı rejimində müdafiə ordusu komandanının müavini olmuş David Manukyan saxlanıb. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti sentyabrın 27-sində məlumat yayıb. Bildirilir ki, David Manukyan terrorçuluqda suçlanır. Ona qarşı həm də dövlət sərhədini qanunsuz keçmə barədə də cinayət işi açılıb. David Manukyanın barəsində artıq həbsqəti imkan tədbirinin seçildiyi bildirilir. Bu məlumatı hələlik onun yaxınlarının və Ermənistan rəsmilərinin münasibəti bəlli deyil. Qeyd edilən maddələrlə ittiham edilən şəxs ömürlük həbsə qədər cəza verilə bilər. Bundan öncə Qondarma Dağlıq Qarabağ Respublikasının keçmiş müdafiə naziri Levon Munatsakanyan, keçmiş dövlət naziri kimi təqdim olunan Ruben Vardanyan da saxlanıb. Separatçı rejimin keçmiş dövlət naziri Artak Beqlaryan Azadlıq Radiosunun erməni xidmətinə deyib ki, Qondarma rejimin keçmiş rəhbərləri Arayik Arutyunyan, Bakos Akyan və Arkadi Qukasyan hələ ki həbs edilməyiblər. Bu gün sentyabrın 29-unda isə Qarabağ separatçılarının lideri Sanvel Şahramanyan Qondarma Dağlıq Qarabağ rəhbərliyini Qarabağdan təhlükəsiz şəkildə çıxarmaq üçün Bakı ilə danışıqlar apardığını bildirib.